millet, yeni bir gündən salamlar. Hazırda Charleston şəhərinə gedirik. Sürücümüz Rövşən bu əziyyətə qatlanır. 3 saatdır artıq, 3 saatdır yaxındır. Gördüyünüz kimi 50 dəqiqəyə təqribən çatırıq Charlestona. Dostumuz Orxan orada bizi gözləyir. Charlestonda bizə görülməli yerləri göstərəcək. Bizim bildiyimiz sadəcə bir yer var, muzey tipli bir yerdir. Qalan şeylər haqqında məlumatımız yoxdur. Ona görə Orxan bizə rəhbərlik edəcək. Ümid edirəm, Charleston Charlotte'dan daha maraqlı şəhər olacaq və birlikdə əylənəcək. Tur rəhbərimiz yerdəki adların mənasını bilmədiyi üçün çox təəssüf, məlumat verə bilmirik. Ancaq hər halda bir mənası vardır deyə düşünürəm. Ondan sonra siz ev tapşırığı kimi Google-da axtara bilərsiniz. Charleston'da yerdəki adlar nə məna verir? Bura Charleston'un ən əsas downtown'un, şəhərin mərkəzinin küçəsidir King's Street. Bu hissədə bahalıdır, Gucci, Louboutin, diğer markalar, Apple falan storelarının mağazaları var. Turistik bir mekandır, hamı gelir burada gezmeye falan. Öyle bir süsü bir şey yoktur ama qədimi binalardır, 1890-cı, 1900-cü illerden kalan hamısı binalardır, köhnə binalardır. Boğaz hakkında şey bu. Mesela bu palm ağacı değil, bu palmetto ağacıdır. South Carolina'nın bayrağında da palmetto ve ait var. Çekebilirsin. Ağacı hakkılamışsan koluna. Palmetto ağacıdır. Palm ağacından fark oldu ki, palmetto soruları daha çok devam vurur. Bəs niye bunu dövme olarak koluna işlettin bu, yani? Şəhərin bəncə özünə... Bəlkə başqa şəhərdə yaşadın, onda nə olur? Nə olsun, başqa şəhərdə... Təsirlənmişsən ya. Şəhər qəlbində. Şəhərin məndə öz xatirələri var. O zaman ev olur. Bu notebook kinosu da burada çəkilir. Bura... Bunun qarşısında çəkilir. Aha, burada da bir maraqlı mənzərə. 70-ci illərin Bakısı. Mən bunlara protest edirəm. Səbəb ata əziyyət verirlər. Atın 7-8 il ömrünü saldırmıyor. Belə bir şeylər. Keçək. Biz faydaları pozaq da. Oradan keçək. İzləyicilərə biraz pis örnək olaq. Gözün. Maraqlı mağaza. Nədir bu? Ümumiyyətlə burada bu küçədə Charleston'da butik mağazalar çoxdur. Belə rəsm əsərlərinin olduğu, əl işlərinin olduğu, heykəllərin, heykəltaraşların
mağazaları çok güzel. Bu evde hepsi parkar mağazalarıdır. Böyle art mekanlar çoxluq təşkil edilir. Şöyle görə səs gəlmədi. Toplar haqqında məlumat verir atamız. Toplar haqqında bu sivil müharibədən qalan toplardır. Bədri parkıdır bura. Oradakı evlərə görə orada böyük villalar var. Milyonlar dəyərində. Burada sahildə ancaq suyun rənginə bir qəribəlik var elə bil. Bulanıqdır. Ola bilər. Dalga çoxdur deyə yəqin ki bulanıqdır. Ümumiyyətlə bu Charleston-da şeydir. Çox da təmiz deyil yəni. Yəni sən Florida-da Tampa-ya getsən, orada Clearwater-a da getsən, onların boş okean daha təmizdir suyu. Burada belə çirklidir çox. Da bizim həvəskar balıqçılarımız da var. Davam edək. Sahillə. Any catch? No, not lucky day. Burada da sahil kənarındakı evlərdir. Orxan təqribi qiymətlərinə baxdı evlərin. 6 milyon yarım, o evi 6 milyon yarım idi. Aşağı yuxarı hamısı bir-birinə yaxındır. Biraz daha təmizlisi falan yəqin ki, daha bax olur. 6-10 milyon arası deyək. Orada böyük bir alıq var. Amma evin view-su, yəni möhtəşəmdir. Biz evi çox böyükdür, ya ev deyil də bu ucu. Villa. Daha çox villadır. Villadan evdir. Da böyükdür yani artıq yer. Şey, bina evi kimi də apartman da elədir. Hə, qiymətlər kosmikdir. Bunda ağ evin qiymətləri var. Bunlar bəzilərində yaşayış var, bəziləri başqa məktəblər var, doğrudan hansısa bir ofis kimi. Bura Pineapple Fountain'dır, park kimi. İnsanlar gəl elə oturmağa, istirahətə. Çox da belə turistik yerdə insanlar gəlib istirahət edə bilir.
oradadır. Pineapple fontanı. Pineapple'a gidelim. Tamam. Bu binaya bir apartman. Yani kiraya değil, satılık sahiplenebilirsen yani. Kıymetleri harda sayı 6-7 yıl kabak ilk defa Nançalası'na gelende bakmıştım. 3 milyon, 4 milyon, 2 milyon kıymetindeydi yani. Aha. Çok ucuz. Aslında yerine göre bu normal. Yani sözsüz yerine görerdi onsuz o kıymet o yerine görerdi. Bir de yani teze bir. Teze binalardı. Güzel görünüyor. Teze binalardı. Böyle. Bu da pineapple fountain. Did you take it? No. I'm leaving. Bunun manası nedir? Bir tek bak. It's fine. Don't worry. Say hi. You can't hear. Böyle millet, Charleston'daki bu kısa günümüz sona çatır artık. Günün sonudur. Zaten isti olduğu için, bu ştat olduqca isti ve rutubetli olduğu için çok gezmek de olunur. Dəhşət yorulmuşuq. Bundan çok da gəziləsi bir yer yoktu. Zaten küçük bir şəhərdir. İndi evə gedirik, biraz istirahat edəcək və Orxan söz verdiyi kimi möhtəşəm bir yemək hazırlamalıdır bizə. Yorğun olmasam bunu da çəkib paylaşacağım sizdən. Ona qədər hələlik. The next day. Salam millət, yeni bir gündən salamlar. Birazdan biz Charleston'dan ayrılırıq, amma ayrılmazdan əvvəl günün bir mövzusun təqdim eləmək istədik. Bu günün mövzusu Orxan nə işlə məşğuldur? Bu gizli işlərlə məşğul olduğunu düşünürük. Ona görə dedim, bunu çəkmək lazımdır. Görək, indi gəlmişik mola. Molun adı nədir? Norsus Mol. Aha. Görək, Orxan bəy nə işlə məşğuldur burada? Harada buzağdadır? Birinci mərtəbədir. Especially light. So it's my friend from No. I'm gonna make you guys famous. It's famous vlogger in Canada. It's too much. Don't put people in my English. Orhan, məlumat ver məni yorma məni. Nəylə məşğulsuz burada? Biz burada bubble tea, içkilər satırıq. Milk tea, fruit teas, milkshakes, flavored energy drinks, flavored lemonade. Sonra açaí bowl satırıq burada, açaí, Brazilian fruit, organik açaí. Yani böyle şeyler nasıl? Asas bubble tea ile meşhurdu. Black pearls. Tapioca boba. Onlar neydi? Sweetener. Flavor. Pine candy, pine candy, pine candy, pine candy, vanilla strawberry. Yummy. Spicy. Necədir çikin? Halodur. Bu verməyə dəyər.
Biraz artık pul aldı Orhan anca de... Ne içersen? Ne içerim? Black fruit tea. Sen ne içersen? Honeydew, boba tea. Bubble tea. Ne güzel tatlıydı. Çok eşeğiydi. Çok eşeğiydi. Ne lazım? Say hi. Beyler, çayımızı aldık. Ümit ediyorum bir saat sıralamaz sonra videoya devam edeceğiz. Her yaxşı olsun.